Goranboy rayon mərkəzi xəstəxanasının direktoru Rauf Yahyayevin bir neçə nəfər şəxs tərəfindən döyüldüyünü əks etdirən video görüntüsü yayılıb. Bununla bağlı görüntüləri Reporter Info saytında paylaşılıb. Məlumata görə direktoru döyən şəxslər qazilər olub. İddialara görə isə döyülən şəxs qazi və şəhid ailələrini uzun müddətdir ki incidirmiş. Sözü gedən görüntünü təqdim edirik.